Bugün Azerbaycan ordusu öz torpağında Azerbaycan'ın arazi bütünlüğünü koruyor, müdafiye edir. Ermeni askerinin bizim torpağımızda ne işi var? Ermenistan işgalçı devlettir. Ve bu işgala son koyulmalıdır ve son koyulacaktır. Biz hak yolundayız. Bizim işimiz hak işidir ve biz zafer çalacağız. Fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşa bizimdir, Qarabağ bizimdir. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bütün Şuşalıları ürəkdən təbrik edirəm. 28 il yarım işğal altında olan Şuşa azad edildi, Şuşa indi azaddır, biz Şuşaya qayıtmış. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.